Xoş gördük şəhid ataları. Xoş gördük şəhid anaları. Sizlərin hər birinin qarşısında baş əyirəm və bu günləri bu atanı, bu ananı tək qoymadığınız üçün sizlərə təşəkkürümü bildirirəm. Xeyir dağınızı eşidəm. İnşallah. Buyurun. Hamış, xoş gəlmiş. Birinci Allah şəhidlərimizin yeri cənnət eləsin. Azərbaycan ərazi bütün uğrunda şəhid olan şəhidlərimizin ama yeri cənnət eləsin. Şəhidlər olmasa biz bu günləri burada da deyir ki, görə bilməyəcəyik. Ona göre şəhidlərimizə borcuyum. Allah valideynlərinə yaxınlarına sağ versin. Şəhidlərin yeri cənnət eləsin. Qazilərimizə də şəfa versin. Ağızda hoş gəlmiş. Allah mübarək edin. Sağ olun. Əvvəla bu məclisə hamınız xoş gəlmişsiniz. Çox sağ olun. Allah xoş gəlmiş. Yar-yarlar dağınızı, subaylar dağınızı qorxunuz. Şəhidlərimizə mürür yapın. Çox sağ olun. Bismillahirrahmanirrahim. Allah bu toydan çok çok hayır versin. Kulağından da alem. Ona çok münevveler kısmet etsin. Gelen gözlerini yarasın sabala. Allah şahidine de rahmet etsin. Hamımızın şahitlerine de kulağından da alem kendimden al peygamber. Rahmet etsin kulağından da alem. Sağ ol. Olsun şahidin yeri behişti. Allah olan hamısı rahmet etsin. Sağ olun. Əziz və hörmətli şəhid ailələri, siz bu tədbirdə iştirak təşəkkür ona eləyirəm ki, hər iki tərəfi mən tanıyıram, istər oğlan tərəfi, istər qız tərəfi, istər tanıyıram, Allah onları xoşbəxt edəsin. Ümrə bacı, gözüm aydın olsun. Abbas qardaşımdan gözü aydın olsun. Sizlərə cansızlar arz edirəm, sizin balalarım xoşbəxt olsun. Gün gün olsun ki, sizə də gələn bu zaman orada bir ad qoyma deyib, nəsə bir yəmin məclisə yəmişəyir. Allah xoşbəxt edəsin. Bütün subay balaların hamısını arz edirəm ki, hər biri belə toy məclisi bulunsun onun qapısında. Sağ olun, var olun. Mən də öz mövbəndir ki, bu dəvələ sənə göz aydınlığı verirəm, sənə aynaya göz aydınlığı verirəm. Allah xoşbəxt edəsən, ailə səhəməti arz edəyəm, xoşbəxt olsun. Allah çox çox verirəm, Allah xoşbəxt. Göz aydınlığı verirəm, Allah xoşbəxt edəsən, şəhət səhəməti. Bugünə 1300 şükür olsun və biz bir ailə kimi həmçinizdə yalnız